Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlər mən iftar üçün çox gözəl, çox möhtəşəm kartofdan yemək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 kilogram kartofu xırda kub şəklində doğrayıram. Və kartofları doğrayıb bitirdim. İndi isə kartofu qazanın içərisinə əlavə edib, üzərinə çıxacaq qədər su və 1 çay qaşığı da duz əlavə edib qaynadacağım yumşalana qədər. İndi isə 1 ədəd soğanı xırda kub şəklində doğrayıram. Soğanları da doğrayıb bitirdikdən sonra tavanın içərisinə əlavə edirəm. 1 ədəd qırmızı bibəri, 1 ədəd də yaşıl bibəri xırda kub şəklində doğrayacağam. Biberləri doğrayıb bitirdim. İndi isə soğanları qovurmağa başlayıram. Soğanları 2 yemək qaşığı bitki yağı, 1 yemək qaşığı da çərəyağı əlavə edib qovuracağım. Soğanlar bir qədər qovrulduqdan sonra ət maşından keçirdiyim toyuğun sinə ətini soğanın içərisinə əlavə edib birlikdə qovururam. Toyuq əti də soğanla birlikdə qovulduqdan sonra doğradığım biberləri də əlavə edirəm. İndi isə 1 çay qaşığı duz, yarım çay qaşığı qırmızı pul biber, yarım çay qaşığı da qara istiot və 1 dolu yemək qaşığı tomat əlavə edib qarışdırıram. Artıq yaxşı qovrulubdur. İndi isə 1 stəkan qaynar suyu yeməyin içərisinə əlavə edib qapağını bağlayacağım ki, yaxşı buxarda pişsin deyə. Kartoflar qaynayıb yumşalıbdır. Suyunu süzüb, əli yandırmayacaq qədər soymağını gözləyirəm. Və 100 qram çərəyağı, 1 çay qaşığı duz, 1 çay qaşığı sarı kök və 2 ədəd yumurta, yarım çay qaşığı qara istiot əlavə edib, birlikdə kartof əzəndən hamısını əzəcəm.
Kartofu ezip bitirdikten sonra 2 dolu yemek kaşığı kartof nişastası əlavə edip yaxşı karıştırıram. Kartofu yaxşı karıştırıp bitirdikten sonra indi ise krem torbasının içerisine ulduz başlığı yerleştirip kartofu torbanın içerisine əlavə edirəm. Krem torbasının içerisine əlavə etdiyim kartofu bu cürünə kartof yuvaları hazırlayıram. İlk önce alt hissəsini buraraq başlayıram. Sonra kənarlarından yüksəlməyə başlayıb yuva halına gətirəcəm. Artık kartof yuvalarının hamısını hazırlayıp bitirdim. İndi ise hazırladığım içlikten kartof yuvalarının ortalarına əlavə edirəm. Yuvaların hamısına içlik əlavə edib bitirdim. İndi isə 200 dərəcəli sobada biraz üzəri qızarana qədər bişirəcəm. Yemeğim artık kızarıktır. Sobadan çıkardım. Üzerine rendeden geçirdiğim Holland peyniri elave edeceğim. Ve tekrar yeniden 10-15 dakika sobaya yerleştireceğim. Artık benim yemeğim hazırdır. Çok güzel, çok muhteşem alındı. Herkes hazırlasın. Hazırlayacak olanlar hiç de pişman olmayacak. Hazırlayacak olanlara önceden nuş olsun deyirəm. Ve kanalıma hala da abone değilsinizsə, abone olup ve zil sesini aktif edin ki paylaştığım videolarda anında haberdar olun. Ve videolarımı beğenirsinizsə, beğenme işaretine toxunup like edin. Ve videolarımı yakınlarınızda paylaşın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.